Belarus Respublikası Prezidenti Aleksandr Lukashenko'nun Rusya Bir telekanalının jurnalisti Vladimir Solovyov'a müsahibəsində dedikleri Ermənistanda sert reaksiyalara səbəb olub. Нет, Армении деваться некуда. Вот, то есть уже Вы что думаете, они кому-то нужны? Они уже увидели. Ermənistanın gedəsi yeri yoxdur. Siz elə bilirsiniz, onlar kiməsə lazımdırlar. Onlar artıq gördülər ki, lazım deyillər. Nikol Vovayeviç bunu gördü. Ermənistan parlamentində gündəlik məsələlər üzrə çıxış edən bəzi millət vəkilləri Lukashenkonun fikirlərinə də münasibət bildiriblər. İqtidarda olan Vətəndaş Müqaviləsi parlament fraksiyasının üzvü Vağarşa Kakopyan Lukashenkonun qəbul edilməz və ölkə başçısına yaraşmayan ifadələrə yol verdiyini bildirib. İskapes data partiliyen O Ermənistan kimi lazımdı və s. ifadələr işlədi. Mən qeyd etmək istərdim ki, bu təsnifatlar həqiqətən qüsurludur. Bizə tərəfdaş ölkə rəhbərinin öz tərəfdaşı olan digər ölkə haqqında bu cür fikirlər ifadə etməyə haqqı yoxdur. Və mən xatırlatmaq istərdim ki, bu yaxınlarda Qazaxıstan hadisələri zamanı Ermənistan kimə lazım idi? Mən əminəm ki, cənab Lukashenko hamıdan yaxşı anlayır, kimə lazım idi və kimə lazımdır Ermənistan Respublikası. Hayastani Harapetutyuna. Hakim fraksiyanın digər nümayəndəsi Rustam Bakoyan həmkarının çıxışından sonra bəs Lukashenkonun özü kimə lazımdır sualını verib. Güman edirəm ki, bu ritorik sualı ona öz xalqı verib və onun hakimiyyəti müddətində ölkənin nə vəziyyətdə saxlanması və hansı nəticəyə gəlməsini ən dəqiq ölkədə baş vermiş proseslər əks etdirir. Millət vəkili Hovik Ağazaryan Lukashenko Lukashenkonun Rusiya və Rusiya dövlətçiliyi qarşısında canfəşanlıq etdiyini qaş qayıran yerdə göz çıxarmaq kimi səciyyələndirir. Ermənistan haqqında danışmazdan əvvəl qoy gedib daha çox donuz tövləsini xatırladan Minsk aeroportuna baxsın. O tanava qayana bətni Minski, vore avrişat hişəsində xozanoz. Bu arada Ermənistan Baş Diplomatik İdarəsi də Belarus Prezidentinin Ermənistana dair bəyanatını şərh edib. Xarici İşlər Nazirliyinin sözçüsü Vahan Hunanyan deyib ki, sitat, Biz əminik ki, Belarus prezidentinin özünə məxsus geosiyasi təhlili ilk növbədə öz daxili siyasi gündəminə xidmət etmək məqsədi güdür və Ermənistana və onun xarici siyasətinə heç bir aidiyyəti yoxdur. Sitatın sonu. Lukashenko müsahibəsində Rusiya ve Belarusun vahid bir qurumda birləşməsi ideyasına münasibət bildirərkən deyib ki, Belarus artıq oradadır.